Əliyev əmək pensiyaları haqqında qanunda dəyişiklik edilməsi barədə qanun imzalayıb. Qanun 6.1-ci maddəsində mətni aşağıdakı redaksiyada verilir. Bu qanun məqsədləri üçün əmək pensiyaları minimum məbləği 2019-cu ilin 1 mart tarixindən 160 manat məbləğində müəyyən olunur. Bu qanuna uyğun olaraq təyin edilmiş əmək pensiyasının məbləği əmək pensiyasının minimum məbləğindən aşağı olduqda həmin məbləğə çatdırılmaqla ödənilir. Qanun 2019-cu ilin martın 1-dən qüvvəyə minir. İranın ali dini lideri Ayətullah Əli Xameyni Tehranda səfərdə olan Ermənistan baş naziri Nikol Paşinyanı qəbul edib. Görüşdə iki dövlət arasındakı münasibətlərlə yanaşı Dağlıq Qarabağ məsələsinə də toxunulub. Xameyni ölkəsində Dağlıq Qarabağ münaqişəsinin həllində köməyi göstərməyə hazır olduğunu bəyan edib. Diqqətə çatdırıb ki, münaqişənin həlli Azərbaycan və Ermənistan rəsmiləri arasında daimi dialoqdan asılıdır. Hökumətlə razılaşmaya əsasən qiymətlərin dondurulması şəraitində neft məhsullarının satışı şirkətə ziyan vurur. Bu sözləri Lukoilin prezidenti Vahid Ələkbarov Federasiya Şurasının iclasında deyib. O bu şərtlə yanacağın satışına sosial öhdəlik adlandırıb. Ələkbarovun fikrincə bundan başqa neft emalı sənayesi tətbiqi edilən yüksək vergi yükləmələrinə görə aşağı gəlirlik səviyyəsinə malikdir. Neft şirkətləri gəlirin böyük hissəsini hasilatdan əldə edir. Əgər bu sahəyə əlavə vergi stimulları verilməsə, Qərbi Sibirdəki istehsalat azalmasına görə büdcə 1,5 trilyon rubl itirəcək. Bugün 1 litr yanacağın dəyərinin 60% müxtəlif vergilərdir. 30% isə neft hasilatına, nəqletmə podratçılar və işçilərin əmək haqlarına sərf edilən xərclərdir. Bu səbəbdən Lukoil rəhbəri neft yataqlarında tətbiq edilən vergilərin azaldılmasını təklif edir. Kanadada qazma işçilərinin çətinliyini nəzərə alaraq yeni fiskal sistem hazırlanıb. Səudiyyə Ərəbistanda isə neft sayəsində gəlir vergisinin 85%-dən 50%-nə dək azaldılıb. Qeyd edək ki, yanacağın qiymətinin dondurulması qərarını 2018-ci ilin mayına dək kəskin qiymət artımı kontekstini qəbul edilib.